Sentyabrın 10-da gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaskama verilən xəbərə görə Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin axşam bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Ara bir güclənən şimal qərbdə əsəcək. Havanın temperaturu gecə 18-20 dərəcə isti, gündüz 23-27 dərəcə isti, Bakıda gecə 18-20 dərəcə isti, gündüz 23-25 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunundan 767 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 15-19 dərəcə isti, gündüz 23-28 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə isti, gündüz 10-15 dərəcə isti olacaq.